Xarici ticarətlə məşğul olanlar üçün gömrük prosedurları sadələşdirilir. Bununla bağlı gömrük tarifi haqqında qanuna dəyişiklik edilir. Bundan sonra gömrük bəyannaməsində düzəliş edilməsi ilə bağlı müraciətə cəmi 24 saat ərzində baxılacaq. Bundan başqa Dövlət Gömrük Komitəsi sahibkarların vaxt itkisini azaldacaq daha bir layihəni təqdim edib. Malların ixal-ixracı zamanı sahibkarların vaxt itkisini azaltmaq üçün daha bir addım atılıb. Gömrük məcəlləsinə və gömrük tarifi haqqında qanuna təklif edilən yeni dəyişikliklər əsasən, malın gömrük dəyərinin dəqiqləşdirilməsi zərurəti yarandığı halda lazım olan prosedurlara sərf olunan vaxt azalacaq. Malın gömrük dəyərinin dəqiqləşdirilməsi zərurəti ilə əlaqədar gömrük orqanı bəyannaməni təqdim edildiyi tarixdən bir gün müddətində təsdiq etməlikdə bəyanname təqdim edildiyi tarixdən ən gec 24 saat müddətində bəyannaməçiyə həmin malların gömrük dəyərinə düzəlişlərin edilməsinə dair bildiriş təqdim etməlidir. Bəyannaməçi isə öz növbəsində malların buraxılışının təmin olunması üçün gömrük orqanına yazılı, o cümlədən elektron formada müraciət edə bilər. Həmin müraciətə gömrük orqanı tərəfindən bir gün müddətində baxılır. Təqdim edilən bəyannamə üzrə hesablanmış gömrük borcu ödənildikdən və qanunvericilikdə müəyyən olmuş digər tələblər yerinə yetirildikdən sonra malların buraxılışı həyata keçirilir. Beynəlxalq təcrübə nəzərə alınmaqla gömrük dəyərinin düzəliş edilməsinə dair yeni elektron bildiriş forması və gömrük dəyərinin düzəliş sənədi Dövlət Gömrük Komitəsinin müvafiq sənəncamı ilə təsdiq edilmişdir. Ümumilikdə qeyd edilən dəyişikliklər malların gömrük rəsmiləşdirilməsi prosesinin sürətlənməsi və ixalatçıların xərclərinin azalması ilə nəticələnəcəkdir. Xarici ticarətlə məşğul olan sahibkarların vaxt itkisini aradan qaldıran daha bir layihə də təqdim olunub. Belə ki, malların təsnifatının və mənşə ölkəsinin müəyyən edilməsi üçün artıq günlərlə ekspertiza nəticəsini gözləməyə ehtiyac qalmayacaq. Məcburi qərarlar layihəsinə əsasən, ixal və ya ixrac olunan mallara dair məlumatlar öncədən gömrük xidmətinə elektron qaydada göndərilməklə Mərkəzi Gömrük Ekspertizası İdarəsi tərəfindən malların təsnifatı, mənşə ölkəsi müəyyənləşdiriləcək. Qəbul edilən qərarlar öncədən sahibkarlara təqdim olunacaq. Artıq biznes subyektləri Dövlət Gömrük Komitəsinin rəsmi saytında sahibkarlar üçün bölməsinə daxil olmaqla məcburi qərarlar alt bölməsindən müraciətlərini ünvanlaya bilərlər. Ülviyə Sabirqızı, Şəhriyar Əhmədli, Vəfa Şəhlayı, İqtisadi Zona.